Ötən il yay aylarında hava şəraitinin quraq keçməsi nəticəsində əkin yerlərinin suvarılması işində yaranan problemlər bu sahə ilə məşğul olan idarələri qabaqlayıcı tədbirlər görməyə vadar edib. Ucar rayon suvarma sistemləri idarəsi də bir sıra işlər görüb. Ucar rayon suvarma sistemləri idarəsi tərəfindən əkin sahələrinin suvarılması işini təşkil etmək məqsədi ilə arx və kanallar təmizlənir. Bu ilin birinci rübündə 73 kilometr məsafədə kanallar təmir edilib. İdarənin baş mühəndisi Nizami Məmmədov bildirir ki, kəndlərə su bölgə əsasında əkilən bitkilərə görə paylanır. Hidromodul planlarına görə suyun hər hansı kənd üzrə nə miqdarda olması hesablanılır və hansı hektar torpa sahəsinə neçə min kub su lazımdır il boyu və biz onun veçetasiya dövrü təmin edirik. Baş mühəndis deyir ki, ötən il müşahidə olunan quraq və isti hava şəraiti səbəbindən əkin sahələrinin suvarılması işində bəzi çətinliklər yaranıb. Bu il belə məsələlərin ortaya çıxmaması üçün mexaniki üsulla işləyən yeni nasos qurğuları alınıb. Elə bir kətlər olur ki, və hansı ki, ola bilər ki, bəzi ərazilərdə suyun təminatı zəifləyər, onda biz mexaniki üsulla özümüzdə olan səyyar, dizel nasosları ilə suyun təminatını biz yerinə yetiririk. Ucar rayonunda 24.935 hektar suvarılan sahə var. Həmin ərazilər Göyçay, Türyançay və Şirvan kanalı vasitəsilə suvarılır. Elmir Həsənov, Aqil Məhərrəmov, Elçən Əhmədov, Ucar.